Ermənilər bu yaxınlarda televiziyalarının birində keşişi efirə çıxarıb sübut etməyə çalışırdılar ki, 2-ci Qarabağ savaşında Azərbaycan tərəfdən cinlər savaşıb. Mediapostun məlumatına görə bunu Milli Məclisin bugün keçirilən iclasında deputat Siyavuş Novruzov deyib. Deputatın sözlərinə görə keşiş efirdə inandırmağa çalışıb ki, erməni fərarilər cinlərdən qorxub qaçıb. Spiker sahibə Qafarova isə qeyd edib ki, ermənilər nə qədər səfih-səfih danışsalar, o qədər yaxşıdır.